benim de şu telaşın sırasında bunun numaraj olması bizim için böyle bir təəssüf hissi oyattı. Yani bizim burada keçirilənməz dinç aksiyamıza, ekoloji aksiyamıza məqsədi bütün dünyaya məlumdur. Bu ekoloji aksiyanın səbəbi Azərbaycan suveren ərazisində təbii sərvətlərin talanmasının bir an öncə qarşısının alınması və ekoloji münbitliyin qorunmasına əngəl olan məsələlərin, cinayətlərin bir an öncə dayandırılmasıdır.